Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə Binəqədi şosesində gözəl belə yeni tikilmiş həyət evi göstərdik. Bura bizim həyət küçəmizdir. Bura bizim geniş, gözəl bir həyətimiz var burada. Ev kürsülü evdir. 7 daş kürsüsündə tikilibdir ev. Evimiz 3 otaqlıdır. Həyətinə maşın yerləşir. Bura bizim geniş, gözəl bir podvalımızdır. Burada isə digər otaqlarımızı göstərək evimizin də. Burada isə kombinin yeridir, qoyulub. Burada gözəl bir koridorumuz var. Geniş koridor yerləşir burada. Qapıdan girəndə solda gözəl bir yekə zalımız yerləşir. İç otaqlıdır evimiz. Ümumi sahəsi 120 kvadrat metrdir. Xırdalandan Binəqədi şosesində yerləşir. Xırdalandan Binəqədi şosesində yerləşir evimiz. Ümumi sahəsi 120 kvadrat, qiyməti 45.000 AZN. Real müştəri olarsa, bura bizim mətbəximizdir. Real müştəri əgər olarsa, qiymətdə endirim olunacaq. Bura bizim mətbəximizdir. Evimiz 3 otaqdan ibarətdir. Ümumi sahəsi 120 kvadrat metr. Bura bir gözəl bir yataq otağımız, spanni. Çox geniş. Bura digər otağımız, uşaq otağı dedskin. Xırdalanında Binəqədi şosesində yerləşir evimiz. Ümumi sahəsi 120 kvadrat metr. Qiyməti 45.000 AZN. Real müştəri olarsa əgər qiymətdə razılaşmaq olar. Endirim olunacaq qiymətdə. Sizin də Xırdalanda, Masazırda və yaxud haradasa əmlakınız varsa, əmlak satışınız varsa bizə müraciət edə bilərsiniz. Xahiş edirəm kanalımıza abunə olun, bəyənməyi unutmayın əziz müştərilər. Təşəkkür edirəm.